qara zirə yağı qədim zamanlardan bəri insanlar tərəfindən bir çox xəstəliklərin müalicəsində istifadə olunur. Həmçinin bu yağ immuniteti gücləndirir, orqanizmin işini stabilləşdirir. Bu yağı həm böyüklər, həm də uşaqlar profilaktik məqsədlə il boyu istifadə edə bilərlər. Əlfət şirkəti 100% təmiz Efiopiya toxumlarından hazırlanmış birinci soyuq sıxım xalis qara zirə yağlarını sizə təqdim edir. Bəh, bəh, 190-a baxın, nə qəşəng buferi var bunun. Bəh, dayı, bu Matiz qız maşını kimi olan maşınlarda. Dacia Logan var burada bir dənə. Sonra nədir bu? Kürkü göz, qaydır boş. Passat da boş gedir. Matizə deyirsən klient çıxdı. Matizin ətrafına insanlar toplaşıb. Hər halda ucuzdur deyə alırlar da. Baxdılar, poçlarına gəlmədi. Matizə gedir. Çeşka boş gedir. Yeşka da boş gedir. Opel Vectra B 96-97. Salam qardaş, hər vaxtın xeyir olsun. Hər vaxtınız xeyir olsun. Qardaş, bu qəşəng otaqdır. Ətraflı məlumat verək izləyicilərimizə. Bu ətraflı məlumat 80-ci ilindir. Heç bir problemi yoxdur. Yağ yemir. Xadavoyun təzyiqdirmişəm. 4 dənə təkər, 4 dənə disk. Bir sezonda da otur, benzinini tökür. Öz motoru, öz karabkasıdır. Hamısı. Aydın. Udarı zəd var olub maşın. Udarı dən qabaqda soğudu olub, işte, bakadın dəyişmişəm, ondan başqa heç. Başqa bir şey. Bu gecə yana belə xərci yoxdur, yəni kosmet xərclərlə başqa, yüngül var idi. Yüngül var idi, dən qapının arxasında reqlovkası qapını elətdirməmişdim, qapatıb. Aydın. Bir dən kras qatmağı var, işte. Ondan başqa heç bir xərc tələb eləmir. Adınız necə oldu qardaş? Elnur oldu. Elnur bəy, sizə təklif edirsən maşını. Bizə? Maşını sizə təklif edirsiniz. Maşın qardaş belə 5-2-yə. 5200 manata təklif edirsiniz. Aydındır. Maşını harada baxmaq olar qardaş? Maşın sahil qəsəbəsində. Sahil qəsəbəsində. İndirim olacaq bizim izləyicilərimizdən gəlsə. Sizin izləyicilərdən olsun biz. Allah ki mən olsun gedə qardaş. Sizə nəzər alıb qəşəng indirim eləyəcəm. Var olasan, öfrəm qardaş, var olasan. Belə yəni bu günə ancaq yəni dediyin kimi yüngül vari belə xərcləri var. Var, nə kosmetik xərci var. Sonra o qiymətdən çıxacaq yəni belə. Ya da düzəltdirəcəksə, ya da aparılacaq ustayana, servisə nə qiymət desələr, nə xərci olsa hamısı qiymətdən çıxılacaq. Sənədləri qaydasındadır maşının. Oldu qardaş, çox sağ olun deyirik. Partiya var yoxsa? Partiya satışdan. Ha, aydındır. Allah bazar versin qardaş. Pioner kolonka, Pioner magnetofonun birliyi. Nəsə kolonkadır? Xrom kolonkadır. 4 dənə xrom kolonka. Bu sintel var? Sintel yoxdur. Amma səs effekti qəşəngdir. Bəli. Bazar olsun qardaş. Çox sağ ol. Dəyərli izləyicilər, artıq əleşdik BMW-nin salonuna. Maşın sahibi yanımdadır. Salam qardaş, hər vaxtınız xeyir olsun. Salam, salam. Hardan gəlmisiniz Sumqayıt maşın bazarına? Bakıdan. Xoş gəlmisiniz qardaş. Çox sağ olun. Başlaq da məlumat verək dəyərli izləyicilərimizə. İl neçədir, nəyi var, nəyi? İl 96-dır. 2.5 motordur, təkman üstü. Motor karofka normal vəziyyətdir, yaxşıdır. Səsindən də göründüyü kimi yaxşı işləyir. Yağ yeməsi var maşın? Yox, yox, qəti yoxdur. Sanik qarzanın hamısını dəyişdirmişəm, yağ yeməsi adı yoxdur. İstənilən yerdə yuxulatdırmaq olar? Bəli, bəli, olar əlbəttə. Nəsə bir problem çıxsa Allah eləməsin, qiymətdən çıxılacaq da yəqin ki? Əlbəttə ki, çıxılacaq. Adınız necə oldu qardaş? Adım Talət. Talət bəy, əlaqədə məsək qeyd eləyək, zəhmət olmasa. 077 329 4660 4660. Nəsə təklif edirsiniz maşını? 7300 edirəm. 7300 manata deyirsiniz. Partiya təklifi var yoxsa? Yox, yox. Ancaq satırsınız, bəli, ehtiyac olduğu üçün. Maşını harada baxmaq olar, Bakıda? Bakıda, hə. Bazar olsun qardaş, çox sağ olun, minnətdarıq. Belə nə deyim, kondisioner, PS bunlar var. Hamısı işləyir. Hamısı da işləyir. Avtopilot, multirul da var. Bəli, multirul da var, hamısı işləyir vəziyyətlədir. Oldu qardaş, çox sağ olun, bazar olsun deyir. Oldu, çox sağ olun. Minnətdarıq. Salam qardaş, hər vaxtın xeyir olsun. Aleyküm salam, hər vaxtın xeyir. Maşın haqqda məlumat verək izləyicilərimizə. Maşın 74.000 probeqdir, 2014-cü ilindir, full salondur. Gentra da, Daiwa Gentra. Daiwa Gentra, yəni problemi yoxdur da. İdeal vəziyyətdədir, orijinal katalizatorla kimi üstündədir. Yəni bir sözdən otursur maşında,
Avtomat karovkadır. Tipçilerin kəsi var. Avtomatı var. Hə, bəli. Tipçilerin kəsi var hətta. Hər şey işləyir vəziyyətdədir. Yəni maşının dəyişən detalı yoxdur. Udarsız, vuruqsuz deyirsiniz. Vuruqsuz, udarsız. Yəni sürüyü zada heç nə yoxdur da. İnşallah alacaq çıxsa bizim səhifəmizdən. Xüsusi endirim olacaq? Bəli, bəli, əlbəttə ki olacaq. O öz yerində. Yəni SDNK qızdırıcısına kimi lük, hər bir şey yəni yerindədir. Bir sözlə ideal maşındır. Vəziyyəti də ideal vəziyyətdədir. Vəziyyəti idealdır. İstənilən yerdə yoxlatmaq olar, qardaş. Kim istəsə alacaq adam, real alıcı istədiyi hər yerdə yoxlatdıra bilər. Heç nə təklif edirsiniz? İnşallah Allah sizdən 12.300-ə. 12.300-ə? Bəli, bəli. Adı necə oldu, qardaş? İbrahim. İbrahim bəy. Əlaqə nömrəsi qeyd edək izləyicilərimizə. 055. 055. 247. 247. 26. 26. 61. 61. Maşına harada baxmaq olar, İbrahim bəy? Maşına Bakıda elə 28 tərəflərdə, şəhər tərəflərdə. O ərazidə olursunuz, aydındır. Bəli, bəli. Ya monitordur, monitoruna kimi təzə qoyulub. Android monitorudur. Bəli, bəli, hər şeydir. Ya remendir, nakladkasıdır, hamısı təzə, yağına kimi təzə dəyişir. Yəni buna 18-20 manatlıq yağ atmıram da. Yağı özü 65 manatdır. 65 manat. Bəli, bəli. Yəni, nə yağ təkirsiniz? Adını bilmirsiniz? Yox, adı belə yadda deyil. Yəni, vaxtı-vaxtdan maşına qulluq olunur. Yəni, ucuz prosto şeylər qoymuram da. Yəni, baxılan maşındır. Yəni, maşında stoykasından baxanda bilinir də, çapılmış maşında yox. Təbii ki, hə, baxanda bilmək olur, düzdür, qardaş. Bu öz yerindədir. Biz belə bir sıxmasını, yəni, bazarlarda olur, pozisyonunu görmüşük, Daiwa-Zentra, amma belə bu Sasaniyanla beləsini, yəni, həqiqətən görməmişik. Rəngi də qara, sadə qara deyil, zərri qaradır. Yəni, Bakıda bundan 20-30 dənə olar olmaz. Az saydadır, bəli. Bəli, belə bu ildə probeqi nə yerdədir, qardaş? 74. 74 min orijinal probeq istənilən yerləri yoxlatdıra bilər. 74 min orijinal probeq, yəni çəkilməyib deyirsiniz. Yəni, güvənirsiniz maşınıza inşallah. Bəli, kimi hoş istəsə, harada istəyir yoxlatdıra bilər. Yəni, ideal maşın, kondisioner, peç, hamısı. Yəni, maşında gözdən görünə hər bir şey işləyir vəziyyətlərdir. Hamısı. Nə bunlar, nə karovkada problem var, nə motorda, hamısı saat kimi işləyir. Yəni, istəyən adamda oturub sürəndə, xotlamağından maşının həmişə motoru bilinir də, yəni, hansı vəziyyətləri. Təbii ki. Karovkada həmçinin. Heç şey təklif edirsiniz, deyək, qiymət təkrar. 12.300-ə. Real alıcıya da indirim olacaq inşallah. İnşallah, qardaş. Partiyada təklifi var yoxsa? Yox, partiyada yoxdur. Ehtiyac varsa, təksiz yəni, bəli, bəli. Oldu qardaş, Allah bazar versin deyirik. Oldu. Çox sağ olun, minnətdarım. Oldu, sağ ol əzizim, Allah razı olsun. Çox sağ olun. Salam qardaş, hər vaxtınız xeyir olsun. Əleyküm salam. Bugünkü gün tutum qayıt maşın bazarında. Nə maşın niyyətimiz qardaş? Chevrolet Cruze. Chevrolet Cruze. Maşın haqqında məlumat verək, ili nədir, motor nədir, funksiyaları nəyi var, nəyi yox. 2014-dür, 1.4 turbo. Benzindir? Benzindir, bəli. Bəli. Funksiyalardan belə LT-dir, LTZ-dir. LT paket. Və video registrator var üstündə, arxa qabaq kameranı görsədir. Oturacaq qızılcalar olur bunda? Yox, yoxdur. Bunda yoxdur. Yox. Avtopilot, multirul var. Avtopilot var. Multirul yoxdur. Yox. Aydındır. Maşının bu cənə xərci var, qardaş? Maşının xərci yoxdur. Bir dənə akkumulyatordur, yəni bir şey dəyişirlər üstündə. Aydındır. Başqa xərci yoxdur yəni? Yox, yox, başqa heç bir xərci yoxdur. 4 ədəd şüşə qaldıran. Bəli, 4-ü də, hə. Təkərlər ortadır, hə? Təkərlər hə, normaldır. Normaldır, gedər, bəli. Maşını hardan əldə etmişsiniz? Amerikadan gəlib? Amerikadan aksiyondan götürülüb, arxa bamperdən birdən vurulurlar. Yəni, ciddi bir şey yox. Yox, 400 manat əmələ gələn şey. Təbii ki, sənədlərə qaydasındadır. Bəli, mənim adıma öz adıma. Maşını harada baxmaq olar? Xırdalanda. Neçə təkrar edirsiniz, qardaş? 13.5-a real alıcı olsa indirim edir. İstənilən yerdə yoxlatmaq olar maşını? Bəli, bəli, harada istəsələr. Problemsiz maşındır. Artıq necə oldu? Eldəniz. Eldəniz bəy. Əlaqə nömrəsi qeyd edək izləyicilərimizə. 050 050 970 970 09 09 99 13.500 manata təklif edirsiniz. Bəli. Start qiymətli. Real alıcı olarsa maşın yanında razılaşmaq olacaq deyirsiniz. Yəni indirim olacaq. Bəli. Özü mən 14.500 aldığım maşındır. Prosto təcili satılır deyə. Aydındır. Avtomobil TV izləyicilərinə zəng gəlsə indirim olacaq qardaş. Bəli, bəli, təbii ki. Aydındır. Özünüz də izləyirsiniz bu kanalı. Bəli, bəli, özüm oradan izləyirsiniz. Allah kiməz olsun qardaş. Çox sağ olun. Bazar olsun deyirik. Sənədləri qaydasındadır hər bir şey. Bəli, bəli, hər şey. Sığortanı da hətta 10 gün bundan qabaq yeniləmişəm təzə. Aydındır. Bazar olsun. Çox sağ olun qardaş. Sağ olun. Bəli, dəyərli avtomobil TV izləyiciləri, əleşdirdim maşınımızı. Bu qəşəng Niva-mıza. Niva 4 aya yığılıb. Onu qeyd edim xüsusilə. Maşın ikinci maşın kimi sürülüb. Maşının oturacaqları görürsünüz, paxlavadır, sınan, yəni qatlanan oturacaqlardır. Ayaq altılar, zimin ayaq altılardır var. Palazırdakı üstündəki daha doğrusu zimlidir. Letni isə paxlava ayaq altılardır. Onu xüsusilə qeyd edeyim. Maşın 16.000 manata sizlərə təklif olunur.
Bravo, spidometrdə görürsünüz. Çox səliqəli maşındır. Bu günə 1 manat olsa xərc tələb etmir. Baqajın açılıb bağlanması pul dilədim. Daha doğrusu açılması pultlandı, bağlanması baqajın daxilində. Knopka vasitəsi var. Onu basırsınız. Knopka vasitəsi ilə baqaj bağlanır. Maşına göz bəbəyi kimi baxılıb. Öz motorudur, öz karofkasıdır. Maşın tam ideal vəziyyətdədir. Maşın sahibinin adı Fəriddir. Fərid bəylə əlaqə saxlaya bilərsiniz. Əlaqə nömrəsini qeyd edirəm dəyərli izləyicilərimiz. Əlaqə saxlayın, ətraflı danışın. 050-989-84-84. Təkrar edirəm dəyərli izləyicilərimiz. 050-989-84-84. Fərid bəylə əlaqə saxlayıb Bakı şəhəri ərazisində görüşmək olar. Maşın istənilər servisdə, ustada, hara lazımdır orada, baxışdan keçirilə bilər. Heç bir xərci yoxdur, təkrar edirəm. Dəyərli izləyicilərimiz, artıq əyləşdik avtomobilinizə. Salamdayıq, olar edirəm. Salam qardaş, hər vaxtın xeyir olsun. Maşın haqqda məlumat ver, gözəl qardaş. Maşın adı nədir, familiyası nədir? Grand Valdir. Grand Valdir. Havalı 4. Havalı M4, hə? M4, bəli. 2013-cü ildir. Maşının heç bir problemi yoxdur, hal-hazırda. Heç bir problemi yoxdur. Neçə motordur, qardaş? 1.5 motordur, kondisioneri var, arxa sensoru, hamısı qaydasında kondisioner. Mexanika, hə, qardaş? Mexanika, bir şey. Qabaq çəkir də bunlarda? Bəli, bəli. Aydındır. Təkərlər üstündə qış təkərləridir. Yox, qış təkərlidir, amma ki, təkərlər saz vəziyyətdədir. Bəli, baxdım, yaxşıdır, çəkiliş eləmişdir, təbii ki. Maşının bu gündə xərci var, qardaş? Heç bir, qardaş. Heç bir xərci yox. Udarı, vurğu var, yoxsa qeyd kaskadır? Xeyr, zavod. Zavod maşınında, aydın. Bu gündə sizin problemi yoxdur. Kondisioner peç var da maşında, qardaş? Bəli, bəli, hər bir şey var. Hər bir şeydə işləkdir, yəni, hal-hazırda. Maşını arada baxmaq olar? Maşını ürəyi sarıda istəyir olacaq. Yəni, Şirvanda olur. Şirvanda olursunuz. Bəli, Şirvanda gəlmişik. Xoş gəlmiş, qardaş. Allah kömək. Neçə deyirsiniz, təkrarlayaq qiyməti? 11 minə təklif edirik, yəni real adicə indirim olacaq. Aydındır. Bizim izləyicilərimizdən, Avtomobil TV izləyicilərimizdən gəlsə indirim nə olacaq? Xüsusi indirim yəni. Yoxsa olmayacaq? Vallahi olacaq. Maşının yanında olacaq. Bəli, bəli. 10-15-ə. Yəni, real alıcı olsa yenə də indirim olacaq. Aydındır. Maşını istənilən yerdə yoxlatdırmaq olar, qardaş? Bəli, rəyiz orada istəyir. Adınız necə oldu? Adım Cavid. Cavid bəy, əlaqə nömrəsi qeyd edəyək, zəhmət olmasa. 050-538-36-34. Çox sağ olun Cavid bəy, Allah razı versin, minnətdarıq, çox sağ olun. Salam qardaş, xoş gəlmişsiniz Sumqayıt Maşın Bazarına. Haradan gəlmişsiniz bazara? Bakı şəhərindən. 07 taxta məlumat verə izləyicilərimizə. VAZ-2107 nömrə avtomarkalı bünləri maşınımızı gətirmişik satışa. Bəli. 2007-ci il, heç bir detalında dəyişiklik olmayıb. Kosmetik işlər görülüb, sadəcə dəmirində, xada boyunda heç bir dəyişikliklər yoxdur. Bəs problem, bəs... Çox kraska deyirdi, yəni? Çox kraska deyirdi. İnjektor motor da bu? İnjektor, bəli. Təkərlər yaxşıdır. Yoxdur, 4 dənə təzə təkər qoyulub. Heç sənə ehtiyacı yoxdur. Bu günə yəni heç sənə ehtiyacı yox deyirsiniz? Hə, 7000-ə də fikrimiz var. İli 2007 olur da, qardaş? Hə, 2007. Sənədləri qaydasındadır maşına. Cərməsi filan yoxdur? Xeyr. İstənilən yerdə yoxlatdırmaq olar? Ürək harada istəyir, real alıcı zəng eləsin, gedək, görüşək, aparaq xüsusiyyə göstərək, razılaşaq, Allah xeyir versin. Partiyaya təklifi var, qardaş? Yox. Partiyaya təklifi yoxdur, ancaq nəqd alış deyir. Siz aldınız necə oldu? Anar. Anar bəy, əlaqə nömrəsi qeyd eləyək izləyicilərimizə, zəng vursunlar. 050-610-73-73-71. Maşına başına baxmaq olar, hə? Bəli. Zəng eləndə İlqara zəngə, bu nömrə İlqar. Hə, İlqarın, onlar da indir, İlqarın da aydındır. Çox sağ olun, Allah razı versin, minnətdar. Salam qardaş, hər vaxtınız xeyir olsun. Salam, salamlar. Haradan gəlmişsiniz bazara? Sumqayıtdan. Xoş gəlmişsiniz qardaş. Nə maşını gətmişsiniz? 496 2-3 sadə motordur, vuruqsuz maşındır. Vuruqsuz maşındır, dəyişən detal yoxdur yəni, heç bir. Heç bir şey detal yoxdur. Avtomat karofkası, tiptronikası var, hə? Sadə karofkadır, elektron deyil, sadə karofkadır, eleqansdır. Eleqans. Kontrol, hər şeydə işlətdir. Kondisioner peç var? Hamısı var, hamısı da işlətdir. İşlə qaldıranlar dördü də işləyir, qardaş. Hamısı işləyir, klimaqalı, kondisioner də işləyir, sidiyini qızdırıcılar da işləyir. Bu günə nə xərci var, qardaş? Bu günə heç bir xərci yoxdur, otuz sür maşındır. Otuz sür. Neçəyə təklif edirsiniz, qardaş? 10.800-ə deyirəm. 10.800-ə deyirsiniz. Bu start qiymətdir. Yəqin ki, indirim yəqin olacaq. Yəqin ki, indirim olar. Maşının yanında, təbii ki. Maşının yanında indirim olar, yəqin ki.
Allah bazar versin deyirik kardeş. Sənədlər qaydasındadır. Hər şey qaydasındadır. Cərməsi filan var. Heç bir şey yoxdur. Heç bir şey yoxdur. İstənilən yerdə yoxlatmaq olar maşını? Bəli, bəli. Adınız necə olur qardaş? Rəvan. Rəvan bəy. Maşına sumqayta baxmaq olar da yəni? Bəli. Əlaqə məsi qeyd eləyək o zaman. İzləyicilərimiz zəng vursun bəylənlər. 050 792 99-95 99-95 Çox sağ olun Rəvan bəy. Allah bazar versin deyirik. Son olaraq soruşmaq istəyirəm ki, barter var mı? Barter xeyr. Barter yoxdur. Aydın. Pula ehtiyac var və satırsınız. Oldu qardaş. Çox sağ olun. Bazar olsun. Sağ olun. Salam qardaş, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Maşın bazarına haradan gəlmişsiniz? Nasosundan. Nasosundan, xoş gəlmiş qardaş. Maşın haqda məlumat verə izləyicilərimizə. Maşın noldan yığılıb bilir. Noldan yığılıb. Təmiz qolu kuzadan yığılıb maşın. Çürük filan yoxdur da yəni? Bütün çürüklər yığışdırılır. Hə, çıxarılıb. Noldan kraskalanıb. Maşının salonunda bir dənə köhnə şey qalmayıb, hamısı dəyişilib. Salonu 5 manatlı qoymuşam. Təhsil salonu 5 manatlı. Bu məsələyə rolda təxmini. Rol valın açıq da 45 manat almışam. Ha, amma qəşəng oldu. Ya. Olan deyil, təbii ki. Burada deyil. Üzgü döyük dəyişmişəm. Sonra üzgü görmüşəm onu. 25 manat ələ çəkmişəm. Magnetofondur. Magnetofon əladır, kolonka ehtiyacı var. Bir dənə kolonkası işləyir. Mama pedallardır. Ha, dəyişmişəm. Motor karabka nə vəziyyətdədir havasıda? Bu günə deyil. Motor karabka, motor 03'dür, əla vəziyyətdədir. 03 motor. 5'dir. Difirdir ki, saz vəziyyətdədir. Səs-küy yoxdur, yəni qardaşım. Necə tərfeyizdən qardaş? 4-5'ə. 4-5'də deyirsən. Barter var yoxsa? Barter var. Var. Hansı maşına barter mək işiniz olar? Barter 010 nomalar, 015 nomalar. 010, 015. Aydın, üstündə pul vermək şərti ilə, deyil mi? Ha, verərəm, üstündə pul verirəm. Aydın. Ola belə vəziyyəti yaxşı olmayan 010, 015 də olsa, həni dəyişərəm. Aydın, gəlir. Adınız necə oldu? Şahin dedin. Adım Şahin. Bəli, Şahin bəy. Əlaqə nömrəsi qeyd eləyək, zəng vursunlar sizə. 051 051 390 85 03 Maşına da baxmaq olar, nasosunda? Nasosunda, Sumqayıta da gəlirəm, tez-tez gəlib gedirəm. Sumqayıta asosun ərazisində belə gəlir. İstənilən yerdə yoxlatdırmaq olar da belə yəni. Harada istəyir, harada lazımdır, baxıla bilər maşına. Maşına arxayınsız yəni. Maşına arxayınla. Hər şey mənə, hə, özünüz yığmışsınız. Ustasız da onda. Usta maşınında, bunu əldən buraxmaq olmaz, səbii ki. Qardaş, mən hər şey çatdı, sadəcə olaraq bu stəkan çatmadı. Bu stəkan nə məqsədinə qoymuşsun bura? O stəkan deyil, qardaşım, o kafeynindir. Kafeynindir. Qayıt alacağım özlə. Bəlkə hədiyə verəsiniz maşın üstündə. Bəlkə sayısa anamını. Hə, verəcəm, stəkanla da. Yox, bizon alıb verəcəm. Bizon? Allah kimi əzə olsun, qardaş. Allah bazar versin deyirik. Sənədlərin qaydasındadır. Qaydasındadır, qaydasındadır. Gəlməsi filan yoxdur yəni? Yox, yoxdur. Texniki baxışını da bir həftədir keçirmişəm. Bir həftədir keçirmişsiniz. Üzünüz ağrıdır yəni bu barədə. Yox. Allah kimi əzə olsun, qardaş. Allah bazar versin. Çox sağ olun. Salam ağsaqqal, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir. Sumqayıt maşın bazarından haradan gəlmişsiniz? Sumqayıtdan. Sumqayıtdan gəlmişsiniz. Lap yaxşı, xoş gəlmişsiniz deyirik. Nə maşın gətmişsiniz bazara? Panoramadır. Panorama. Nəsə motordur? Maşın 2-4 motordur. 2-4 motor, bəli. Başqa? 2002-dir. Normal maşındır. Normal maşındır. Bu günə nə xərci var maşının? Yəni, yox, kosmetik xərci var bu fərdə. Başqa bir problem çıxsa qiymətdən çıxılacaq? Bəli. Aydın, adınız necə olunur? Adım Vüqar. Vüqar bəy, maşının cərməsi? Heç nə yox. Elə bir şey yoxdur. Yəni, sənədləri qaydasındadır. Promotex pasport. Promotex pasport. Maşına harada baxmaq olar? Sumqayıtda. Sumqayıt ərazisində maşına baxmaq olar. Probeq nə qədərdir maşının? Probeq? Valla, heç baxmamışam. 100-ə yaxın var da. 100-ə yaxın. Aydın, 100 minə də yəni deyirsiniz. İri neçə oldu? Təkərlər? 2002. 2002. Təkərlər nə vəziyyətdədir? Normal. Təkərləri normal. Periodox da normaldır, motor da normaldır. Fasbesə taş deyib, hə? Fasbesin xərci nədir belə? Neçə olan şeydir? 100 manata qoyulur. Bu yəni qiymətdən çıxılacaq da? Yox, yox, yox. Qiymətdən çıxılmayacaq. Neçə deyirsiniz maşını? 12.5. 12.5. Real alıcı ilə qiymət söhbət edir. Maşının yanında, yəni razılaşmaq olacaq. Əlaqə nömrəsi qeyd edəyə zəhmət olmasa? 070-833-1581 Oldu, çox sağ olun, Allah bazar versin. Sağ olun. Sağ olun, hər vaxtınız xeyir olsun, ağsaqqal. Hər vaxtınız xeyir. 011 haqda məlumat verək, zəhmət olmasa izləyicilərin. Sıfırdan yığılan maşındır. Noldan yığılır? Hə, motordur, karofkadır, mostdur, söhbət yoxdur, karofka 4-dür, motor 07 ilə yığılıb. Mostunda səsi yox. Səs-küyü yoxdur yəni maşın. Normal yığılan maşındır.
Bu günə nə xərci var yaxşı bu günə? Bu günə xırda kosmetik indi kim nəzər istəyər onu eləyər. Güzel günə uyğun yığdır ha. Bəli. İl neçə oldu dediniz? 84. 84. Yo düşmürsüz. İl neçə daqsaqqan? 84. 84. Nəsə təklif edirsiniz maşını? İşə deyirəm alanlar razılaşır o. Alanlar razılaşmaq olacaq. Sənədlər qaydasındadır maşın. Heç bir problem yoxdur sənədlər. Yoxlatmaq olar da istənilən yerdə xarabayla söhbət. Yox, boymam. Qiymətini deyək. 3000-ə deyirəm. 3000 deyirsiz. 3000-ə deyirəm, alıcı ilə yerində razılaşmaq. Maşının yanında razılaşmaq olacaq. Adınız necə oldu ağsaqqal? Adım Vüqar. Vüqar bəy, əlaqə nömrəsi qeyd eləyək. 070 070 833 833 1581 1581. Maşına hələ baxmaq olar? Sumqayıt ərazisində. Sumqayıt ərazisində maşına baxmaq olar. Parter yoxdur da, yəni. Var. Parter var. Avri maşınında barter var. Ha, bayaq əvvəl çəkdiyimiz Mercedes, bu numara bir barter var. Hansı maşına barter üstünlüyü verirsiniz? İngil maşınlar biraz. Rus maşınlarına yəqin ki. Qiymətindən ucuz deyil. Hə. Aydın. Allah bazar versin deyirik. Çox sağ olun.